bilmem. Ya da desə tək dil bizdə yetmir, onda bağır İsmail kimi hetmi, hetmi ala. Madde iki məsələ o ki təcrübə ilə bağlı var. Paradoksal fikrə nazı ki listəyir gödənlə görüşə. Dək yığmaq üçün necə girilmişəm, mən üstə şərtlər bir xidmətdir. Mənim oldu vaxtım ama yoxdur bəxtim, ayaq altı düzdür, bu da ayrı dərddir. İsi deyir əsgərliyin nişənə dəxli, nəsə qoy bir qısamsına gərək iş tapam. Soruşsa papa deyim baltıya sapam. Sən də əlimdə dəmirdə, nətər soxdum mə. Bax,